Selamünaleyküm. Hörmətli YouTube arkadaşlarım. Necəsiniz? Geçen vaxtı sizə video göndermirəm. Birinci yıl kimi çok düzeyim almışam. Ki görsədirsiniz, təzə kameramanımız var ona göre. Diş tut, əyri tut var. Mən öyrətmə, mən öyrətmə çiftlər təmişim. Doğrudan kameramansın sən, sənətkarsan. Bu qabı, bu su qablarına niyə dolduram? Ona göre ki, başka plasmas kaba dolduranda sıçanlar yeyirlər. Ama bunu sıçan çişleyə bilmir diye ona göre dolduram buna. Her bir halda garaja koyuruq, hara koyuruqsa sıçan da çayıp yiyə bilər diye buna doldururuz. Bunlar da bir nömrə, iki nömrədir. Sizler için almışam ki yesinler, yekəlsinler, ben de ay məllim, ay məllim, haranı çəkirsən? Yani. Yesinler, yekəlsinler ve bir uşaq öləsinler. Biz de onları yiyek. Ancak normal da, yani 100 kilo, bir meşal bir gedirdi, biraz hala bir kilo ile azalt almışdıq. Onlar yekəli boya başı çatana kadar, ondan sonra yekəsini almaq daha yaxşıdır, ama ben həvəskarıyam da. Saxlamağa həvəskarıyam. Alıb gətirəm. Horozum orada banlayır. Qırqovlum orada. Bir dənə yumurta toyuq, bir dənə yumurtlayır. Bir saat banlayır ki, yəni yumurtamışam. Başa düşdük ha. Ev öz-özə yumurtamırsan ki, o yumurtanı sənə yemini gətirib sənə verən var. Sonra alçamız bu il Rüfan müəllim tez çiçəklədi. Çünki versən, bilmirəm səsim buna yaxşı gələcək yoxsa yox. Tez çiçəklədi. Sonra çiçəkdən sonra yağış yağdı. Yağışdan sonra gün çıxdı, çiçəklər hamısı belə çıxarab oldu. Dərman zat da vurdu, meşə köpəyə eləmədi. Bu Naxçıvan göycəsidir. Bir balaca gün çıxan kimi çiçəklədi. O birisinin üstündə var ama. O iki dəyə yaxındır. İkisi də tozlanmaq üçün yaxın əymişəm. Əri ağacımızın üstündə var. Kiv ağacımız, görsən, kiv ağacımız da yarpaqlıyıbdır. Mən inşallah ki, gətirmək ümidimiz var ki, gətirəcək. Budamadım ki, qoy, hansı quruyub, hansı yaş qalıb onlar qalsın, sonra budayaraq. Belə, armud ağacımızı bu tərtərdən gətirmişdik, sağ olsun qardaş. Bir qardaşımız var, balaca qardaşımız. O gətirmişdi tərtərdən. Keçen bir 6-7'den getmişti. Bu yılda maşallah üstünde var. Çiçek soldu, töküldü ama yani önce tutuldular hamısı maşallah. Böyle bu kadar. Geçirek oldu. Bu kadar. Şimdi birazdan o stolu çek görsen. Bir de özgür görsen. Yok. Özgür de görsen. Şimdi burada oturacak birazdan nerede? Dağoğlu'yla oturacak nerede oynayacak? Sonra yani yoluruz da yavaş yavaş kalbimize düşen gazı yoluruz. Hmm. Bu kadar. Sağ olun, var olun, beğenmeyi unutmayın. Allah size yar olsun. Yardım. Sağ olun. Saklamışsın, yoksa gelin herhalde.